Yaşamaq gözəldir. Lakin hər insanın öz həyatı, öz dünyası var. Bizim də öz fərqli dünyamız var. Biz ayrı dünyanın adamlarıyıq. Qəlbimiz, duyğumuz, hissimiz ayrı. Biz fərqli dünyanın adamlarıyıq. Evimiz, çölümüz, içimiz ayrı. Hoş gördük sizi Dünya TV'nin bu an bizi izleyen, bizi gözleyen değerli tamaşaçıları. Deyirler ki, Türk şairi Nazım Hikmet ilk defa Bakı'ya gelende dostlarının xahiş edir ki, Mehmet Füzuli'nin heykelini görmeye yaparsınlar onu. Dostları şairin arzusunu yerine getirdiler. Nazım Hikmet, Mehmet Füzuli'nin heykeli karşısında durup deyir ki, ve aleykümselam, ey büyük üstad. Soruşurlar, şair bu ne demekti? Nazım Hikmet cevap verir ki, 600 yıl bundan evvel ustad salam verdi, o salamı alan olmadı. Həmin salamı almağa gelmişim. Yani salamı alan var, salamı alan yoktu. İnsan olan kez salam verip salam almalı. Odur ki, her bizi ayrı ayakta salamlayıram, aziz tamaşaçılar. Vaxtınız xeyir, ömrünüz bərəkətli olsun. Bugünkü verilişimiz çok maraqlı keçəcək. Çünkü məclisimizə iki gənc xanəndəni, iki gənc muğam ifasını dəvət eləmişik. Muğam səsdən başlayır. Muğam baştan başa Azərbaycan xalqının ruhunun səsidir. Muğam milli Azərbaycan musiqisinin ana dilidir. Gəlin muğam ifasılarıyla, bizim qonaqlarımızla tanış olaq. Beynəlxalq muğam müsabiqəsinin qalibi, sizlerin ve bizim her birimizin sevimlisi olan tez-tez Azərbaycan muğamını okyanın o tayında, Avropada, yaxın uzaq xaricdə təmsil edən dəyərli müğənnimiz, dəyərli xanəndə Mirələm Mirələmov. Mirələm, hoş gəlmişsiniz əzizim. Hoşur deyəcəm, hoşur deyəcəm. Mən də salamlayıram sizi, çox sağ ol deyirəm. Dəvət üzrə görə minnətdaram. Burada musiqi yoldaşları salamlayıram, qanun qardaşımı salamlayıram, Sevinç xanımı salamlayıram. Hoş gördük, çok sağ olun. Var olasınız, ben de efir karşısında eləşən tamaşaçılarımızı, xalqımızı salamlayıram. Her günleri, her akşamları xeyri, bərəkətli olsun. Teşekkür ederim. İkinci xanəndəmiz, ikinci gənc muğam ifaçısı, elə Mirələmlə eyni qrupda oxuyan Azərbaycan Respublikasının xalq artisti Aygün Bayramovanın layıqlı yetirməsi, xalq ulduzu müsabiqəsindən ifalarını sevdiyiniz, bizim fərqli dünyada bir dəfə iştirak eləmiş və bugün də tamaşaçıların, sizlərin təkidi ilə ikinci dəfə dəvət alan Sevinç Babayeva. Sevinç xanım, xoş gəlmişsiniz. Çox sağ olun, Hacı Məhəmməd müəllim, təşəkkür edirəm. Bütün izləyicilərimizi salamlayıram, xoş gördük deyirəm. Musiqiçilərimizi ürəkdən salamlayıram, qanun qardaşımızı salamlayıram. Mirələm, səni ürəkdən salamlayıram, qardaş. Şad oldum sizinlə görüşümüzə. Teşekkürler. Aslında üçüncü təqdim edəcəyim qonaq deyil, fərqli dünyanın daimi sakinidir. Yani sizlerin həmişə gözəl ifalarla, bəstəkar xalq mahnılarıyla, aşıq mahnılarıyla görüşünə gələn hər birimizin sevimlisi Qanun Yusufov. Qanun, xoş gəlmişsən əzizim. Hacı Məhəmməd, təşəkkür edirəm xoş sözləriniz üçün. Mən bizi izləyən tamaşaçılarımızı öncə salamlayıram. Hər birinizə deyirəm, xoş gördük, gözəl günlərdə görüşək və bir-birindən dəyərli insanlar. Mirələm qardaşım, dəyərli sənətkar deyirəm mən Mirələmə. Çünki zövq alıram Mirələmə qulaq asanda. Mirələm, çox şadam, böyük hörmətim var sizə. Və Sevinç xanım, mənim əziz bacım, biz neçə illərdir bir yerdə çalışırıq. Maşallah, öz ədəminlə, ərkanınlə bizim qəlbimizə yol tapmışsan və mənim dəyərli sənətçi dostlarım, hər birinizi salamlayıram, hər birinizə xoş gördük deyirəm. Və hacı, sağ ol. Öncə bir daha deyirəm, sizə təşəkkürümü bildirirəm. Bugün Mirələm qardaşımla bizi görüşdürmüsən, Sevinç xanımla bir daha bəzisimizi bölüşdürürük, çox şadam. Sağ ol, var teşekkür olasana. Ederim. Teşekkür ederim. Zövqünə əysən hacı. Teşekkür ederim, çox sağ ol. İndi isə Tarkaman ifaçılarını, yəni muğam ifaçıların müşahidət edən Tar kaman ifaçılarını təqdim edirəm. Tarda Məsim İslamov, kamanda isə Elvin Novruzovdur. Hər bizi salamlayıram, xoş gəlmişsiniz. Siz bizim fərqli dünyada ilk dəfə iştirak edirsiniz və inanıram ki, inşallah növbəti görüşlərimiz olacaq sizlə bu birliklə. Allah sizi var eləsin, həmişə eldən obadan əşik olmayasınız. Və Qarmonda Kelman Rahimov,
sintezatorda İlkin Hümmətov, nağarada Cavid Cəfərov və türk və milli sazda gitarada Bulut Həsənov. Hə, məclisimizə davam veririk. Elə istərdim ki, ilk sualı bizim dəvəti qəbul edib gələn sənətinə, şəxsiyyətinə böyük hörmətim olan və şəxsən münasibətim olan, şəxsən dostluq elədiyim Mirələm Mirələmovdan soruşum. Mirələm, siz hələ Amerikada olarkən telefon bağlantısı yaratdı və siz söz verdiniz ki, vətənə qayıdan kimi ilk olaraq fərqli dünyanın qonağı olacaq. Sözünüzü tutdunuz, xoş gəlmişsiniz. Mən elə istərdim ki, Azərbaycan musiqisini, Azərbaycan muğamını yaxın uzaq xaricdə təmsil edən dəyərli bir xanəndə kimi sizə sualım budur ki, siz tez-tez qastrol səfərlərində olursunuz. Mən bilmək istərdim ki, indi bizim o soydaşlarımız bir yana, o canbir, qanbir, muğama həvəsi olan soydaşlarımız bir yana, o xarici tamaşaçıların, o yabancı tamaşaçıların Azərbaycan musiqisindən münasibətindən danışasınız. Bir qədər bu haqda danışasınız, maraqlı olar. Hacı, ümumiyyətcə, sözsüz ki, bizim millətimizdən yaxşı duya biləcək az yer var. Yəni, bu belə, amma musiqinin dili yoxdur da, belə deyək. Xaricilərin də musiqiyə doğrudan, orada bizim ümumiyyətcə milli musiqimizə çox böyük zövqlə, çox böyük həvəslə baxırlar, dinləyirlər. Ümumiyyətcə, onlar üçün ayrı bir dünyadır o musiqiyə qulaq asanda. Sən oxuyursan, arada adamın gözü sataşır da, baxırsan ki, kimin reaksiyası necədir. Onlar elə o belə həvəslə, belə donub belə baxırlar ki, bu nə musiqidir. Yəni belə bizdə salamlayıram efir qarşısından bizim dünya şöhrətli xanəndəmiz, sənətkarımız Alim Qasımovu. Bəli, Azərbaycan musiqisinin parolodur. Bəli, bəli. Azərbaycan muğamının tacıdır, eşq olsun. Bəli, bəli. Allah ömür versin Alim müəllimə. Biz Alim müəllimə bir yerdə getmişdik. Fərqana xanımla, onun ciyər parəsi olan və Kamilə Nəbiyeva, mən bir yerdə getmişdik. Elə bir neçə konsertlərimiz oldu. Hər biri uğurla çıxış elədik. Beləcə döndük vətənə. Həmişə vətəndə deyim sizə. Çünki vətəndə də sizi daha çox sevirlər. Heç də xaricdəkilərdən az sevmirlər. Və səbirsizliklə sizdən ifa gözləyirlər. Xahiş edirəm, buyurun. Senin tek
Yolunu gözlərəm bir vəfasızım. Demişdi gələcəm, bəs niyə gəlmir? Keçdi cavanlığım, ötdü gəncliyim. Yar gələn yollardan səs niyə gəlmir? Dağıtdı eşq adlı xanimanımı, həsrət qılıncı ilə tökdü qanımı.
Məndən can istədi, qıydım canımı, eylədi ömrümə qəst, niyə gəlmir? Güleyli, gül çiçək soldu bağında, kədər solundadır, qəm də sağında. Bu çətin günümdə, çətin çağımda düşmən qoy gəlməsin. Dost niyə gəlmir, dost niyə gəlmir? Keçmişləri anar yad elə Könlüm keçmişləri anar yad elə Bir vüsal eşqi ilə min fəryad elə Şən qoyar kimi yad elə Bəs önləm üstümə yar niyə gəlmir Bəxtim yazılmadı mərhəmət ilə Bəxtim yazılmadı mərhəmət ilə Gah qəmdən uydum, gah həsrət ilə Şərayiq Şərayiq bu yazıq qismət ilə Ey gən dünya başıma Dar niyə gəl Açdı gül çiçək hardasan, söyləyəy mələk hardasan Açdı gül çiçək hardasan, söyləyəy mələk hardasan Həsrətin yaman imiş, həsrətin yaman imiş Dözməyir ürək hardasan, dözməyir ürək hardasan Həsrətin yaman imiş, həsrətin Gözməyir ürək hardasan Gözməyir ürək hardasan Demişdin gələrəm yar Bir deyib gülərəm yar Demişdin gələrəm yar Bir deyib gülərəm yar Aylarla mədə verdi Aylarla mədə verdi İllər tamam oldu gəl yar Günlər tamam oldu gəl yar Aylarla mədə verdin Aylarla mədə verdin Günlər tamam oldu gəl yar Günlər tamam oldu gəl yar Gələrəm yar
Ruhumuz hala o kadar yükseklere kalkıp ki, Miralem, özümüze gelebilmem. Fik koy gelim, Sevinç Hanım'dan bir ifa isteyeceğiz. Teşekkür ederim Miralem, o güzel ifa için azizim. Doğrudan da bayağı çok güzel işlettiniz ki, musiginin dili olmur. Bəli, musiqi sərhət tanımır. Musiginin tercümeye ihtiyacı yoktur. O, indi de okuduğunuz o ifada ister istemez, könülleri pervazlandırdı, ruhları yükseklere kaldırdı. Bak bu o demektir ki, yani körpe kığılsının, körpe sesinin, körpe gülüşünün tercümeye ihtiyacı olmadığı kimi musiqinin de tercümeye ihtiyacı yok. Yani ister harici, isterse de yabancı, isterse de yani bizim tamaşaçılar o musiqi dünyasında her biri beraber. O musiqi bizi beraberleştirir. Bu da o insan ilkinliğinin, o bakireliğinin, beşer evladının, insan neslinin o birliğine, vəhdətinə olan en güzel sübutdur. Musiqi heç bir güç tətbiq eləmədən, musiqi heç bir zor tətbiq eləmədən insanları bərabərləşdirir, insanları bir yerə yığır, sülh, əmin-amanlıq yaradır. Mən belə başa düşürəm. Mən də Miralem qardaşım, sizə təşəkkürümü bildirirəm. Hacı, mən belə düşünürəm ki, vallahi billahi, əsas deyil ki, Miraləmin o dediyi sözü kimsə, xarici vətəndaş, xarici bir insan başa düşsün. Miraləmin səsi... Səsi oxuyur, səsi oxuyur. Səsi insanın ruhun necə dincəldir, ay Miraləm. Allah səni qorusun. Allahımıza and olsun. Mən hələ o muğamın təsiri altındayım, o nəfəsin təsiri altındayım. Təşəkkür. Sənə təşəkkürümü bildirəm. Əhsən qardaşım, var olasan. Biz də, mən də sənin həm sənətvə, həm şəxsiyyətvə böyük hürmətim var. Allah sən də var eləsin. Çox təşəkkürümü bildirəm, qardaşım. Elə qulağımızdan o gözəl ifalar çəkilməmiş. İstərdim ki, daha bir ifanın sehrinə düşək. Sevinç xanım, hansı ifanı dinləyək sizdən? Özünüz seçin, eləyin, buyurun.
Şair Dileyli Beyler yazır ki, nahak düşüp dağa daşa o sevgini soraklama. Yalgız yaşa, tenha yaşa, o sevgini soraklama. Bir sevgi var gül tek solup, bir sevgi var saçın yolup, keçin keçip olan olup, o sevgini soraklama. Geçen günler dünen değil, nerme olup dinen değil, yalvarsın da dönen değil, o sevgini soraklama. Dert elinden kaçmak olmur, sevinç atın çarpmak olmur, her iteni tapmak olmur, o sevgini soraklama. Daha yoktu hemen o men, senden sevgi uman o men, ne sen sensen, ne men o men, o sevgini soraklama, o sevgini soraklama. Sevgi yoksan ürək yoru qəfəsdir balam, sevgi yoksan ürək yoru qəfəsdir, kör ümidə nə qərəz nə qəsdir, min yol min yol geri çağırmaq nə bəsdir, əgər geri dönəcək yoxdursa bana. Thank you.
Sevinç Hanım teşekkür ederim o güzel ifa için. Çok güzel bir ifa oldu. Minnettarım. Növbəti ifa tabii ki kanundan gelecek. Kanun Yusuf'dan. Kanun hansı repertuardan bugün belə şey gəlmişsən buyurasın. Hacı mən bir daha sənətçi dostlarıma öz dərin təşəkkürümü bildirirəm. O qədər gözəl ifa elədilər ki, mən zövq aldım, mən bilmirəm nə oxuyayım. İstərdim ki, bir aşıq musiqisi ifa edeyim. Öncə tamaşaçılarımızın nəzərinə çatdırım ki, bu gözəl musiqinin sözləri bizim dəyərli aparıcımız, dəyərli dostumuz Hacı Məhəmmədə aiddir. Hacı, sizə öncə təşəkkürümü bildirirəm, təşəkkür var olasınız deyirəm və bizi izləyən aşıqlarımızdan, ustad aşıqlarımızdan özür istəyirəm. Dönə-dönə. Mən aşıq deyiləm, sadəcə olaraq ürəyimdən gəlib ifa eləmişəm. Buyursunlar, qulaq asınlar. Bir neçə dəfə ifa eləmişəm, bugün də istərdim ifa eləyəm. Aşırvan, yoktu beraber tek
şairim, xənam Nəsim Seyid Sabirim. Xənam Nəsim Seyid Sabirim, şəriyyat dünyası sənsən aşırvan. Şəriyyat dünyası sənsən aşırvan. Duyanlar deyər ki, əhsən aşırvan. Duyanlar deyər ki, əhsən aşırvan. Yoxdur bərabər, təşdən aşırvan. Yoxdur bərabər, təşdən aşırvan. Nə qədər dahil var, əhsən aşırvan. Nə qədər dahil var, əhsən aşırvan. Axanca Qanun, təşəkkür edəməzdim. Növbəti musiqi təbii ki, dəyərli xanəndə Mirələmdən gələcək. Ancaq burada tar kamanı gördüm, onların gözəl ifalarını gördüm. Simli alətlər haqqında yadıma bir hekayət düşdü. Mirələm, deməli, 13-cü əsrdə Azərbaycan musiqi səmasında Səfiyyəddin Urməvi adlı çox nəhəng bir musiqişünas alim olur. O qədər gözəl ifaları olub ki, o da ifa edirmiş xüsusən. Onunla bağlı çox rəvayətlər var, çox hekayətlər var, çox əfsanələr var. Həm qərb aləmində, həm şərq aləmində, hər iki aləmdə bu böyük alimə böyük hörmət var. Belə bir hekayət var, belə bir əfsanə var ki, 40 gün susuz qalan bir dəvəni aparırlar su armağa. Bu zaman Ürməvinin çaldığı udun səsi gəlir. Dəvə getdiyi yerdə dayanıb, səs gələn tərəfə diqqət kəsilir. Səs kəsir, dəvə sürətlə baş alır su içməyə, yaxınlaşır. Birdən təzədən təkrarlanır, səs gəlir. Yenə dəvə dayanır, diqqət kəsilir. Üçüncü dəfə bu hadisə təkrarlananda təşnə qəlblə, o susuz yanğı ilə suya can atan dəvə yenə üçüncü dəfə dayanır, qalır su ilə musiqi arasında. Baxır musiqi gələn tərəfə, udun səsi gələn tərəfə damcı-damcı gözlərindən yaş tökür. Bax, budur Azərbaycan musiqisinin qüdrəti. Bax, budur Azərbaycan musiqisinin sehri. Mən təşəkkür edirəm o simli alətlə ifa edən bütün dəyərli sənətkarımıza. Eləcə, bütün ansamblın hər özünə təşəkkürümü bildirirəm. İndi növbəti ifa sizdən gələcək, Mirələm. Buyurun, repertuarınıza uyğun bir gözəl ifanı sizə dinləyək, eşidək. Hey, bir yok bre, kipin
kadar incindi ki sen onlara naz eylemsen. Çoklar incindi ki sen onlara naz eylemsen. Ben de incik beni Musiqi neşeyi eşkdir, onun da şahı muğamdır. Nəğmə peyğəmbəri eşkin, onun Allahı muğamdır. Nəğmədir eşk oxuyan ahı göz olan gözələ. Nəğmə ceyrandısa bil, ahı muğamdır. Tarda hər pərdədə yüz rəng salanı sənqin ama badayaqda yenə də çalmalı var yoxu muğamdır. Çalsa tarzan ne kadar mahnı muğamatsız eğer lezzeti olmayacak lezzetli dəstgahı muğamdır. Servara yaz gazeli onu mirələm okusun. Bilsin el musiqidə en büyük en dahi muğamdır. Çamandı.
Sağ ol Aymıralım. Eşk olsun. Valla o sesin sihrinden doymak olmur. Elə mən istərdim ki, bu anda, bu məqamda bizi dinləyən tamaşaçılarla sağ ollaşaq. Minnətdarım. Sağ olun, təşəkkür edirəm. Mən sizə çox sağ ol deyirəm. Var olasınız dəvətinizə görə və kollektivə çox sağ ol deyirəm. Bütün əziyyət olan hər bir kəsə, rəhbərliyə çox sağ ol deyirəm. Bizi hər zaman dəvət edirlər. Çox sağ olun, var olasınız. Çox sağ olun, Hacı Məhəmməd müəllim. Təşəkkür edirəm. İzləyicilərimizə çox sağ ol, təşəkkür edirəm. Xanım, buyur əzizim. Hacı, mən təşəkkürdən başqa nə deyə bilərəm? Bir daha təşəkkürümü bildirirəm. Döndüm gülüzlü sona, ömrümün çağı yadıma düştü.
yaşamaq gözəldir. Lakin hər insanın öz həyatı, öz dünyası var. Bizim də öz fərqli dünyamız var. Biz ayrı dünyanın adamlarıyıq. Qəlbimiz, duyğumuz, hissimiz ayrı. Biz fərqli dünyanın adamlarıyıq. Evimiz, çölümüz, içimiz ayrı.